Salam hörmətli müəllimlər və şagirdlər. Bu il Respublikamızda Cənab Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan aşıq sənətinin görkəmli nümayəndəsi, qüdrətli söz ustadı Aşıq Ələsgərin anadan olmasının 200 illiyi keçirilir. Və bugün biz də özümüzə mənəvi borc bilib, Dədə Aşıqın yaradılığına üz tutduq və onun işığına toplaşmışıq. Sizləri bir daha salamlayıram. Sazın sehri, sözün qüdrəti adlı tədbirimizi açıq elan edirəm. Tərki vətən olanın, əzəl başdan pür çamalı gərəkdir. Oturub durmaqda ədəbin bilə, məifət elmində doğulu gərəkdir. Xalqı həqiqətdə mətləb qandıran, şeytanı öldürə, nəfsin yandıra, el içində paç otura, paç dura, dağılsınca xoş sədalı gərəkdir. Azərbaycan aşıq poeziyasının nizamisi sayılan böyük el şairi, türk dünyasının əfsanəyə dönən Ozan, azman sənətkarlarından biri Göyçəli Dədə Ələsgər. Tanrı naxışı kimi Dədə Ələsgər Göyçəyə, Göyçə də Dədə Ələsgərə şöhrət və şərəfət gətirdi. Ağ kilsə kəndində Ağməmməd kişinin ocağında göz açan Ələsgər, saz, sənət sevən hər ocağın doğması sevimlisi oldu. Hörmətli müəllimlər və hörmətli şagirdlər, bugün məktəbimizin qonağı, Vətən müharibəsinin iştirakçısı olan Əliyev Cavad Şahinoğlu Aşıq Ələsgərin musiqisini sizlər üçün təqdim edirik. Uşağın böyüyü kimi sevilmiş, tərk edilmiş. Bir dahi ustad Aşıq Əli ocağında sənət dünyasının sirlərini öyrənmiş, mənən zənginləşmişdir. Və dost doğma Göyçə deyilən mahalın qoynunda vətən övladı, vətən şairi kimi pərvazlaşmışdır. Vətənin müxənnəsin nakəsi, doğru sözün düz ilqarın görmədim. Namərdin dünyada çox sevdim bəhsi, namusun, qeyrətin arın görmədim. Yetəni özümə mən dost eylədim, yolunda canıma çox qəsd eylədim. Söyüddə bağ saldım, peyvəst eylədim, almasın, heyvasın, narın görmədim. Huşum çaşdı, düşdüm almaz oyuna, yetmədim gözəlin əsli soyuna.
Aşık oldum simasına boyuna, hayf ki kemalda dərin görmədim. Ələs gəl, elmində olma nabələr, doğru söylə, sözün çıxmasın qələr. Şahiddə iman yox, bəydə ədalət, qasların düz bazarın görmədim. Aşık Ələsgər özünün əvvəlki aşık ədəbiyyatını dərindən mənimsəmiş, onu inkişaf elətdirmiş, yüksəklərə qaldırmışdır. Aşık Ələsgərin əsərləri bir tərbiyə məktəbidir. Onun hamı qidalanır, hamıya öyüd nəsiyyət verilir. Biri mimdi, biri nundu, biri sin. Həsrətindən 100 min gizli dərdim var. Kimsən yoxdu, açıb deyən birisin. Saldın məni ataşa, hey, nara, hey. Gözüm ağlar, dilim şəkər, nara, hey. Müştəriyəm, dost qoynunda, nara, hey. Bir müvvət satmırsan, alın birisin. Siyah zülfün nə töküpsən yanasən. Ya hurisən, ya pərisən, ya nəsən. Demədim ki, eşq odunda yanırsan. Mən dedim ki, dur qıraqda birisin. Ələsgərin yaz sözlərin varağa. Yuya qəssal, bükər gəldin varağa. Bu səfərdə 3 ehtiyat var ağa, biri mizan, biri sirat, birisi. Dədə Ələsgər bəşəri bir söz zirvəsi, sənət abidəsidir. Ondan ötürü Tanrının yaratdığı əsrarəngiz təbiət var, gözəl və gözəllik var, bir də insanlıq və dünyəvi paçlıq var. Dədə Ələsgərin şeirlərində hər sözün öz çəkisi və çaları var. Məmməd Araz ustad sənətkar haqqında demişdir. Aşıq Ələsgər Azərbaycan poeziyasının əzəmətli zirvələrindən biridir.
O, qüdrətli söz ustası, saz ustası idi. Yeni şeirlərini xalqa çatdıran, uzun qış gecələrində məclis aparan, yüzlərlə, minlərlə dinləyiciyə əxlaq, mədəniyyət, xeyrxalqlıq, gözəllik dərsi deyən müəllim idi. Söylə qasid, müxtəsəri və salam. Ərzimi canana dedin, nə dedi? Bülbül tək asmana yetişib nalan. Səhni gülüstana dedin, nə dedi? Gedib ərzi halın yara söylədim. İnciməsin məndən canan dedi. Zülməliklər məni yada verirlər. Viran qalsın belə zamana dedi. Yadıma salanda boy bu saatını. Xəstə könlüm minir eşqin atını. Gah axtarır yerin yeddi qatını. Gah çıxır asmana dedin, nə dedi? Nakəs müxənnəti boynu vurulsun. Vay düşsün evinə şivən qurulsun. Məhərrəmin oğlanları qırılsın. Qalmasın yurdunda nişana dedi. Aşıq oldum bir nainsaf millətə. Qolu bağlı məni verdi cənnətə. İncilə, zəbura, səhvə, tövrətə. And verirəm Qurana dedim, nə dedi? Seyyabublar aralığı qatdılar. Zülm ilə boynuma kəmən dartdılar. Atam, anam məni pula satdılar. Onlar yetişməsin imana dedi. Könül gərək istədiyin istəyə. Dostun sözün dosta gərək dost deyə. Rəhm elədin mən günahkar xəstəyə. Dərdimi loğmana dedin, nə dedi? Zöhrəyəm sinəmdə dərd-i qəm çoxdur. Üstümə tökülən peykaftı oxdur. Dünyada ədalət, haq divan yoxdur. Yetirə dərdimi dərmana dedi. Kəs dolandırmasın xan xəyalını. Can boyan istəməz dünya malını. Yazı qələsgərin ərzi halını. Sən xuramana dedin, nə dedi? Müəllimlər, hörmətli şagirdlər, bugünkü tədbirimiz sona çatdı. Gəldiyiniz üçün çox sağ ol, çox təşəkkür edirəm sizlərə. Sağ olun.